Türkiyəli məşhur müğənni və DJ Selin Cığırcının ötən gün toyu olub. Big Az xəbər verir ki, gecədə gəlini stilist Anar Ağakişiyev bəzəyib. Anar eyni zamanda toya dəvət olunan qonaqlar sırasında yer alıb. Görüntülərini sosial şəbəkədə paylaşan Cığırcı saç və makyajını çox bəyəndiyini vurğulayıb. Anar eyni zamanda gəlinə qızıl hədiyə edib. Qeyd edək ki, Selin futbolçu Gökhan Şira ilə ailə qurub. Selin bir neçə il əvvəl cinsiyyətini dəyişərək qadın olub.